Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mayın 17-sində İsrailin kənd təsərrüfatı və kənd yerlərinin inkişafı naziri Odet Foreri qəbul edib. Muğan TV xəbər verir ki, görüşdə Azərbaycanla İsrail arasında iqtisadi əlaqələrə toxunulub. Kənd təsərrüfatı sahəsində həyata keçirilən əməkdaşlığın perspektivlərindən danışılıb. İsrailin müasir texnologiyalarının Azərbaycanın kənd təsərrüfatında tətbiqi ilə bağlı fikir mübadiləsi aparılıb. Odet Foreri'nin səfərinin kənd təsərrüfatı sahəsində əməkdaşlığın genişləndirilməsi işinə tövbə verəcəyinə əminlik ifadə olunub. Eyni zamanda Odet Forer bildirib ki, Azərbaycanda əldə edilən inkişafın böyük imkanlar yaratdığını nəzərə alaraq, Qarabağ regionunda da əməkdaşlıq üçün yaxşı potensial var.